Azərbaycan-Türkiyə münasibətlərinin Ərdoğan hakimiyyəti dövründə inkişaf etdiyi barədə fikirlər təbii ki, həqiqətdir. Amma burada insanlar bir məqamı unudurlar. Azərbaycanın müasir müstəqillik tarixi 32 ildən ibarətdir və bu 32 ilin 21 ilində Türkiyədə AK Parti və Ərdoğan hakimiyyətdə olub. Yəni bu məqam nədənsə unudulur. Şahin bəy, salam, xoş gördük sizə ikincidə. Mayın 14-də Türkiyədə çox vacib bir seçki var. Eyni gündə həm prezident seçkiləri, həm parlament seçkiləri baş tutacaq və bu seçkini əvvəlkilərdən daha belə prinsipial eləyən həm də Türkiyədəki mövcud iqtisadi, sosial vəziyyətdir. Çünki son illərdə Türkiyə iqtisadiyyatı ciddi problemlər yaşayır və bu da təbii ki, insanların narazılığını artıra bilər. Digər tərəfdən müxalifət partiyaları da bu seçkiyə ittifaq şəklində daxil olurlar. Ona görə də əvvəlki seçkilərə nəzərən Ərdoğanın oponentlərinin daha çox şansı olduğu gözlənilir. Amma təbii ki, Ərdoğan da yenə də ən favorit namizədlərdən biridir. Hələ də xalqın əhəmiyyətli bir hissəsi onu dəstəkləyir. Digər tərəfdən Türkiyə Azərbaycan üçün hər zaman ən yaxın ölkə olubdur, həm siyasi cəhətdən, həm mədəni cəhətdən. Bu baxımdan Türkiyədəki seçkilər və onun nəticələri artıq Azərbaycanda da geniş ictimai müzakirələrə səbəb olur. Və bu müzakirələrdə bizim rastlaşdığımız tezislərdən biri də budur ki, Ərdoğan tərəfdarlarının təbii ki, Azərbaycan və Türkiyə münasibətlərinin siyasi olaraq bu qədər yüksək səviyyəyə çatması məhz Ərdoğanın xidmətləridir. Çünki ondan əvvəlki dövrdə Türkiyə-Azərbaycan münasibətləri bu qədər yüksək səviyyədə deyildi. Elə söhbətə bundan başlamaq istəyərdim ki, siz bu fikirlə razısınızmı? Doğrudan da mı Türkiyə və Azərbaycan münasibətlərinin bu qədər yaxşı səviyyədə olması Ərdoğanın xidmətləridir? Azərbaycan-Türkiyə münasibətlərinin Ərdoğan hakimiyyəti dövründə inkişaf etdiyi barədə fikirlər təbii ki, həqiqətdir. Yəni bu inkar olunmaz həqiqətdir. Amma burada insanlar bir məqamı unudurlar. Azərbaycanın müasir müstəqillik tarixi 32 ildən ibarətdir. Yəni bizim bu il müstəqilliyimizin 32-ci il dönümünü qeyd edəcəyik. Və bu 32 ilin 21 ilində Türkiyədə AK Parti və Ərdoğan hakimiyyətdə olub. Yəni bu məqam nədənsə unudulur. Yəni bu 32 il ərzində, bunun 21 ilində Türkiyədə bugünkü hökumət iş başında olub və təbii olaraq bu müddətdə ikitərəfli əlaqələr inkişaf edib. Yəni hakimiyyətdə kim olsaydı, məhz bu əlaqələr inkişaf edəcəkdi. Yəni bu baxımdan bizim insanlar o vacib məqamı unudurlar. Başqa bir unudulan məqam da ondan ibarətdir ki, burada bu Azərbaycan-Türkiyə münasibətləri qiymətləndirilərkən yalnız Türkiyə istiqamətindən bu məsələyə, mövzuya baxış var. Halbuki Azərbaycan istiqamətindən də bir baxış bucağı ortaya qoymağa ehtiyac var. Yəni bu Ərdoğanın hakimiyyətdə olmadığı, digər siyasi qüvvələrin hakimiyyətdə olduğu bu 11 illik dövrdə 11 illik dövr Azərbaycanın müstəqilliyinin ilk illərinə təsadüf eləyirdi. Yəni bizim müstəqilliyimizin də ilk illərində Azərbaycanda hansı vəziyyətin mövcud olduğunu yəqin ki, hər kəs bilir. Yəni o dövrü yaşayan insanlar təbii ki, daha yaxşı bilir. Gənclər də yəqin ki, oxuyublar, maraqlanıblar. Yəni bizim müstəqilliyimizin ilk illərində müəyyən bir xaos dövrü oldu. Yəni 90-cı illərdə 90-cı illərin ortalarının əvvəlləri və ortalarında bir xaos dövrü idi Azərbaycanda. Məsələn, müstəqillik elan olundu 91-ci ilin sonlarında, oktyabrında. O zaman Ayaz Mütəllibov hakimiyyətdə idi. Amma 92-ci ilin martında Mütəllibov istefaya getdi. Sonra may ayında yenidən geri qayıtmağa cəhd göstərdi və xalqın etirazları nəticəsində bu da baş tutmadı, hakimiyyətə qayıda bilmədi və Xalq Cəbhəsi hakimiyyətə gəldi. Yəni bir xaotik bir dövr oldu. Xalq Cəbhəsi hakimiyyətə gələndən sonra onların da dövründə baş verənlər məlumdur. Yəni stabil bir hökumət qurmaq mümkün olmadı və cəmi bir il hakimiyyətdə qaldılar. Bu bir illik müddətdə də xarici siyasət kimi mürəkkəb bir sahədə strategiya hazırlayıb ortaya qoymaq və onu reallaşdırmaq təbii ki, mümkünsüz bir şeydir. Yəni bir il bunun üçün çox olduqca qısa bir müddətdir. Ondan sonra da Heydər Əliyev hakimiyyətə gəldi və bəli, Heydər Əliyevin hakimiyyəti dövründə tədricən Azərbaycanın bir xarici siyasət konsepsiyası və ya xətti və ya strategiyası bir ortaya çıxdı. Yəni görünməyə başladı. İndi mən bu xarici siyasətin düzgün və ya yanlış olduğunu demirəm, o ayrı söhbətin mövzusudur, amma yəni Azərbaycan xarici siyasəti ilk dəfə olaraq Heydər Əliyev hakimiyyətə gəldikdən sonra formalaşmağa başladı və Heydər Əliyev də məsələn Elçibəydən fərqli olaraq tamamilə Türkiyə ağırlıqlı bir xarici siyasət yerinə
daha balanslaşdırıcı bir xarici siyasət konsepsiyası ortaya qoydu. Yəni bu regionda, bu regionun əsas oyunçuları olan bizim böyük qonşularımız olan Rusiya ilə də, İranla da normal münasibətlər qurmağa çalışdı və buna da nail oldu əslində. Yəni Əliyev gəldikdən sonra Azərbaycan MDB-yə üzv oldu. Hətta kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı təsis olunanda 99-cu il idi səhv eləmirəmsə, Azərbaycan o təsisçilərdən biri oldu. Yəni Rusiya ilə münasibətlər yaxşılaşdırıldı, İranla münasibətlər yaxşılaşdırıldı. Eyni zamanda Heydər Əliyev Qərbin də maraqlarını müəyyən qədər nəzərə alan bir siyasət ortaya qoydu. Yəni bu xarici siyasət tamamilə Türkiyə ağırlıqlı bir xarici siyasət deyildi və mütləq Türkiyə ilə müttəfiqlik qurulmasına yönəlmiş bir xarici siyasət də deyildi. Hətta mən o faktı xatırladım ki, 95-ci ildə bir OMON hadisələri oldu Azərbaycanda, OMON qiyamı və o dövrdə Türkiyə ilə münasibətlərdə müəyyən problemlər yarandı. Çünki o qiyam hadisəsində Türkiyə dövlətinin bəzi strukturlarına bağlı insanların da iştirakı ortaya çıxmışdı və hətta o hadisələrdən sonra Türkiyənin Azərbaycandakı səfiri Altan Karamanoğlu qeyri-rəsmi olaraq arzu olunmaz şəxs elan olundu. Yəni bunu rəsmi olaraq Azərbaycan hökuməti elan etmədi, amma Altan Karamanoğlunun geri çəkilməsini Türkiyə hökumətindən tələb etdi və onlar da o səfiri geri çağırdılar. Yəni Türkiyə ilə münasibətlərdə də heç də hər şey rəvan getməyib. Yəni bunu bizim insanlar nəzərdən qaçırır, amma Türkiyə ilə ikitərəfli münasibətlərin qurulmasında da bu cür müəyyən ziqzaqlar olmuşdu, problemlər yaşanmışdı. Yəni demək istədiyim odur ki, Türkiyə-Azərbaycan münasibətlərinə birtərəfli baxmaq olmaz. Burada Azərbaycan nöqteyi nəzərindən də məsələyə yanaşanda görürük ki, həm Azərbaycanın müstəqilliyinin ilk illərində xarici siyasətin formalaşmasında yaranan problemlər, eləcə də Türkiyə ilə ikitərəfli münasibətlərdə yaranan müəyyən anlaşılmazlıqlar o dövrdə münasibətlərin inkişafını müəyyən qədər ləngidib və bu fakt doğrudur, bunu qeyd etmək lazımdır. Yəni demək istədiyim odur ki, bu 21 illik dövrdə, yəni Ərdoğan hakimiyyətinin 21 illik dövründə ikitərəfli münasibətlərin inkişafı təbii ki, normaldır və başqa bir siyasi qüvvə də hakimiyyətdə olsaydı Türkiyədə münasibətlər yenə inkişaf eləyəcəkdi. Eyni zamanda bir məqamını da unutmaq olmaz ki, dövlətlərarası münasibətlərin qurulması və inkişafı vaxt tələb edən bir prosesdir. Yəni bəzən insanlara elə gəlir ki, bu münasibətləri elə tutaq ki, bu gün biz müstəqil olduq, sabah dərhal Türkiyə ilə hər cür münasibət qurub inkişaf etdirməliyik. Bu bir günün içərisində baş verən bir hadisə deyil. Bu müəyyən bir zaman müddəti, zaman kəsimi tələb edən bir məsələdir və Türkiyə-Azərbaycan münasibətlərinin də biz ötən illərdə inkişaf istiqamətlərinə, tendensiyasına nəzər salanda görürük ki, tədricən münasibətlər qurulub və inkişaf etdirilib. Xüsusən də bizim xalqı maraqlandıran məsələ bu münasibətlərin hərbi komponentidir, bilirsiniz. Hərbi müttəfiqlik və Türkiyənin Azərbaycana bu 2-ci Qarabağ müharibəsində göstərdiyi hərbi yardım. Amma bu hərbi əlaqələrin qurulmasına da yenə nəzər salanda görürük ki, bu münasibətlər hələ mərhum Elçibəyin dövründən başlayıb. Yəni ilk dəfə Azərbaycan-Türkiyə hərbi əməkdaşlığına məhz Elçibəyin dövründə start verildi. Məsələn, mənim yadımdadır ki, bura türk zabitləri gəldilər, bizim hərbi məktəblərdə pedaqoq kimi fəaliyyət göstərməyə başladılar. Azərbaycan ordusunun quruculuğunda iştirak etdilər və hətta Prezident Elçibəyin hərbi müşaviri türk generalı idi. Yəni hərbi münasibətlərin əsası o vaxt qoyuldu və ondan sonraki dövrdə də tədricən inkişaf etdi və burada da xüsusi önəm daşıyan sənəd 2010-cu ildə imzalanmış Azərbaycan-Türkiyə strateji tərəfdaşlıq və qarşılıqlı yardım haqqında müqavilə idi. O çox önəmli müqavilədir. O nədənsə səbəbini mən az-çox təxmin eləyirəm. O müqavilənin altında yəqin ki, Abdullah Gülün imzası olduğu üçün o çox reklam olunmur o müqavilə. Daha çox Şuşa bəyannaməsinə istinad olunur. Halbuki Şuşa bəyannaməsinin mətninə nəzər salanda görürük ki, oradakı əsas müddəalar, yəni qarşılıqlı hərbi yardım haqqında müddəalar məhz 2010-cu ildə imzalanmış müqavilədən götürülüb. Yəni copy-paste edilib əslində. Yəni 2010-cu ildə imzalanan o müqavilə çox önəmli idi və o müqavilənin imzalanmasından sonra Azərbaycan-Türkiyə hərbi əməkdaşlığında yeni bir mərhələ başladı və birgə hərbi təlimlərin keçirilməsi, iki ölkə ordularının müəyyən arasında inteqrativ proseslərin başlaması məhz ondan sonraya təsadüf eləyir. Yəni bu hərbi əlaqələr də birdən-birə ortaya çıxmadı. Məsələn, birdən-birə tutaq ki, 2020-ci ilin
nə bilim avqust ayında Ərdoğan demədi ki, gəlin artıq Azərbaycanla hərbi əməkdaşlığı gücləndirək və bu məsələni həll edək. Yox. Yəni o məqamın yetişməsi üçün də müddət lazım idi və o müddət də yəni nəzər salanda görürük ki, 2010-cu ildən üzübəri bu hərbi əlaqələr daha da intensivləşdi və son nəticədə gəldi ona çıxartdı ki, Qarabağ müharibəsində Türkiyə Azərbaycana ciddi bir hərbi yardım göstərdi. Bəli, bu Türkiyədə potensial hakimiyyət dəyişikliyi ilə bağlı Azərbaycanda gedən müzakirələrin bir xətti də, əsas xəttlərindən də biri odur ki, bəzi vətəndaşlar düşünür ki, əgər Türkiyədə mövcud iqtidar dəyişərsə və konkret olaraq Millət İttifaqı hakimiyyətə gələrsə, Türkiyənin Azərbaycana dəstəyi səngəyə bilər, Azərbaycanın maraqlarını əvvəlki qədər prioritet hesab etməyə bilər və bunu da ona əsaslandırırlar ki, orada müxtəlif ideologiyalara xitab edən, müxtəlif siyasi xətti olan partiyalar var. Bu baxımdan sizin yanaşmanız maraqlıdır ki, əgər potensial olaraq Türkiyədə iqtidar dəyişikliyi baş verərsə, bu Türkiyənin Azərbaycanla bağlı xarici siyasətinə hər hansı bir ciddi dəyişiklik gətirə bilərmi? Türkiyənin Azərbaycanla bağlı bir vahid dövlət siyasəti var və Türkiyənin bütün aparıcı siyasi partiyaları, yəni sistem partiyaları deyə biləcəyimiz partiyalar, hansı ki, bura müxalifətin aparıcı partiyaları da daxildir. Yəni onlar Azərbaycan məsələsində demək olar ki, tam həmrəy idilər. Yəni bu baxımdan mən Türkiyədə hakimiyyət dəyişikliyi baş verərsə, Azərbaycanla münasibətlərdə radikal bir dəyişikliyin yaranacağını gözləmirəm. Ən azından məlum olan odur ki, Türkiyə-Azərbaycan münasibətlərini tənzimləyən bütün o müqavilə hüquq bazasına yeni hökumət də tam əməl eləyəcək. Yəni buna hər hansı bir şübhə və tərəddüd ola bilməz. Sadəcə olaraq, yəni dəyişiklik təbii ki olacaq. Yəni yeni siyasi qüvvə hakimiyyətə gəlirsə, onun təbii ki əvvəlkindən fərqli bir dəstxətti olur. Bu baxımdan əlbəttə ki, dəyişiklik olmayacağını söyləmək yanlış olar. Dəyişiklik olacaq. Amma harda olacaq, necə olacaq? Biz bilirik ki, yəni Azərbaycan kimi ölkələr üçün, yəni demokratiyanın tam oturuşmadığı, yəni institutların tam formalaşmadığı ölkələrdə siyasətçilər arasında, dövlət rəhbərləri arasındakı şəxsi əlaqələr də mühüm rol oynayır. Yəni bir tərəfdən rəsmi müstəvidə əlaqələr qurulur, ona paralel şəxsi əlaqələr müstəvisi də mövcud olur. Bu baxımdan hər iki ölkədə uzunömürlü hökumətlər var. Yəni Ərdoğan 21-ci ildə artıq hakimiyyətdədir. İlham Əliyevin də bu il prezidentliyinin 20-ci ili tamamlanır. Yəni bu təbii ki, bu böyük bir müddətdə 20 il ərzində bu iki ölkə rəhbərləri arasında da yaxın əlaqələr formalaşıb, şəxsi dostluqlar qurulub, həm dövlət rəhbərləri arasında, həm də hökumət mənsubları arasında çox yaxın əlaqələr qurulub şəxsi müstəvidə. Yəni bu baxımdan əlbəttə ki, Türkiyədə hakimiyyət dəyişikliyi baş verərsə, yeni gələn hökumət dərhal bu səviyyədə bir şəxsi münasibətlər qura bilməyəcək. Yəni bu şəxsi münasibətlərin də qurulması üçün və qarşılıqlı etimadın bu insanlar, fərdlər arasında qarşılıqlı etimadın yaranması üçün də müəyyən müddət tələb olunur. Yəni məsələn Ərdoğan İlham Əliyev münasibətlərinə də biz keçmişinə baxsaq görərik ki, bu münasibətlərin də bugünkü səviyyəyə qalxması üçün müəyyən bir müddət tələb olunub. Hətta onu da xatırladaq ki, yadınızdadırsa, Türkiyə ilə Ermənistan arasında Sülh protokolları imzalananda münasibətlərdə soyuqluq yaranmışdı. Yəni bu şəxsi dostluq münasibətlərinin də qurulması üçün bir xeyli vaxt tələb olundu, onu demək istəyirəm. Yəni bu baxımdan Türkiyədə hökumət dəyişikliyi baş verərsə, əlbəttə ki, ilk dövrlərdə bu gün mövcud olduğu səviyyədə bir şəxsi əlaqələr olmayacaq. Yəni dövlət rəhbərləri arasında, hökumət mənsubları arasında bugünkü səviyyədə bir şəxsi münasibətlərin qurulması üçün bir vaxt lazım olacaq. Yəni bu baxımdan mən ilk dövrlərdə əgər Türkiyədə hakimiyyət dəyişikliyi baş verərsə, ilk mərhələlərdə müəyyən bir Azərbaycan-Türkiyə arasında, Bakı ilə Ankara arasında müəyyən bir kommunikasiya çatışmazlığımı deyim, kommunikasiya problemimi deyim, bu tip problemlər və yaxud da soyuqluq müşahidə oluna bilər. Yəni ilk dövrlərdə, ilk mərhələlərdə bu cür soyuqluq müşahidə oluna bilər. Yəni bunu deməyə əsas verən başqa bir fakt ondan ibarətdir ki, bizim hakimiyyətin Türkiyə müxalifətinə baxışı o qədər də müsbət deyil. Məsələn, məlum olan odur ki, bizim hökumət məsələn Türkiyənin ana müxalifəti olan Cümhuriyyət Xalq Partiyasına o qədər də isti baxmır. O qədər də isti baxmır. Eləcə də bu Millət İttifaqının liderlərindən biri olan Əli Babacana münasibət məsələn soyuqdur.
Onu mən bilirəm ki, Bakıda hakimiyyət dəhlizlərində Əli Babacana, hətta Davudoğluna münasibət o qədər də isti deyil. Sovet dövründə protokollar imzalanan vaxt Ali Babacan Türkiyə Xarici İşlər Naziri idi. Bu protokolların imzalanmasında təbii ki, Əli Babacanla Davudoğlu mühüm rol olmuşdu. Amma aydındır ki, yəni bunlar Ərdoğanın icazəsi olmadan o siyasət apara bilməzlər. Yəni Suriq protokollarını məhz Davudoğlu və Babacan imzaladı demək də yanlışdır. Bu onun da məsuliyyəti, əgər məsuliyyəti varsa Ərdoğanın üzərinə düşür təbii ki. Eləcə də məndə olan məlumata görə məsələn ötən müddətdə yenə bu altılı masanın Millət İttifaqının ikinci böyük partiyası olan İyi Partinin lideri Meral Akşener məsələn Qarabağa gəlmək istəyib, Şuşaya gəlmək istəyib, amma Azərbaycan hakimiyyəti buna icazə verməyib. Yəni belə bir fakt da mənə məlumdur. Yəni bu baxımdan Azərbaycan hakimiyyətinin Türkiyə müxalifəti ilə bugünkü Millət İttifaqının timsalında Türkiyə müxalifəti ilə münasibətlərinin çox da isti olmasını söyləmək mümkün deyil. Amma məncə bu yanlış bir siyasətdir, Azərbaycan tərəfindən aparılan yanlış bir siyasətdir. Yəni Türkiyədə bütün siyasi qüvvələrlə əlaqələr qurulmalıdır. Yəni Azərbaycanın maraqları naminə bütün siyasi qüvvələrlə bərabər səviyyəli əlaqələr qurulmalıdır. Təbii ki, indi hakimiyyətlə daha sıx münasibətlər qurulur, bu təbiidir. Amma yəni Türkiyə kimi hələ də demokratik ölkə adlandıra biləcəyimiz bir ölkədə təbii ki, müxalifət də çox önəmlidir. Yəni Azərbaycan hakimiyyəti münasibətlər qurarkən bunu nəzərdən qaçırmamalı idi, amma belə görünür ki, nəzərdən qaçırıb. Həm də mən xatırlayıram ki, bu müharibə dövründə Türkiyə parlamentində Azərbaycana dəstəklə bağlı bir sənəd qəbul edilmişdi və adını çəkdiyimiz hər iki partiya, həm CHP, həm İyi Parti də iqtidarla bərabər bu sənədi imzaladı. Yəni Azərbaycanla bağlı hansı məsələ parlamentin gündəliyinə gətirilibsə, həm Cümhuriyyət Xalq Partiyası, həm də İyi Parti ona tərəddüdsüz dəstək veriblər. Türkiyədə son dövrlər baş verən siyasi proseslərdə bir məqamda diqqət çəkir, xüsusilə Azərbaycanda da tez-tez müxalifətin birləşməsi, bir mövqedən çıxış etməsi, bunun mümkünlüyü məsələləri müzakirə edilir. Amma Türkiyədə bunu dəstəkləyənlər də, tənqid edənlər də var ki, necə olur? Müxtəlif ideologiyalara sahib qatı mühafizəkar partiyalar var, sosial-demokrat partiyalar var. Bunlar bir yerə gələ bilirlər və hətta bəzən bu həmin o ittifaqın oponentləri tərəfindən dilə gətirilir ki, vaxtilə Ərdoğanın yanında olan insanlar, bu gün Türkiyənin qarşılaşdığı problemləri səbəb olan insanlar da ordadır. Burada səmimiyyət problemləri var və s. Bu baxımdan belə konseptual olaraq mənə fikriniz maraqlıdır ki, müxtəlif ideologiyalara, ideoloji kəsimlərə xitab edən, vaxtilə hökumətin yanında olan insanlardan ibarət olan partiyaların bir ittifaqda birləşməsi necə mümkün olur və burada hansısa bir risklər varmı ki, sabah onlar iqtidara gələrsə, hansısa müxtəlif məsələlərə fərqli yanaşmalar ortaya çıxa bilər. Bu proses ümumiyyətlə necə idealda tənzimlənməlidir? Türkiyə müxalifətinin önəmli bir hissəsinin, yəni hamısı birləşməyib təbii ki, amma önəmli bir hissəsinin birləşməsinin əsas səbəbi ölkədə yaranmış vəziyyətdir. Yəni heç kim üçün sirr deyil ki, Türkiyədə xüsusən son illər bu avtoritarlaşma meylləri ciddi şəkildə gücləndi. 2018-ci ildə baş verən sistem dəyişikliyi və prezident üsul idarəsinin gətirilməsindən sonra bu avtoritarizm daha da möhkəmləndi. Hüquq və azadlıqların məhdudlaşdırılması prosesi başladı və belə bir təhlükə artıq üfüqdə görünməyə başladı ki, əgər bu proses davam eləyərsə, artıq Türkiyədə seçki institutu da təhlükəyə düşəcək. Yəni məsələn digər demokratik institutların zəiflədilməsi prosesi baş vermişdi indiyə qədər Türkiyədə və belə bir qorxu yarandı ki, artıq bu seçki də bizim əlimizdən çıxa bilər və bundan sonra artıq Türkiyədə bir hakimiyyət dəyişikliyi üçün leqal bir mexanizm qalmaya bilər. Xüsusən də bu qorxular bu 2019-cu ildə İstanbul seçkilərindən sonra daha da artdı. Yəni məlum olduğu kimi əvvəlcə 31 martda keçirilən seçkilərdə İstanbulda müxalifətin namizədi İmamoğlu çox az fərqlə öndə bitirmişdi seçkini. Yəni 12-13 min səs fərqi ilə. Amma prezident Ərdoğan dedi ki, İstanbul kimi böyük bir şəhərdə bu cür səs fərqi ilə qalib gəlmək olmaz. Halbuki məsələn qanuna görə cəmi bir səs üstünlüklə də hansı namizəd öndədirsə, o qalib gəlmiş sayılır. Yəni ləğv etdilər bu seçkini və yeni bir seçki təyin olundu. O da nəticədə məlumdur. Yəni iyun ayındakı seçkidə 806 min səs fərqi ilə İmamoğlu qalib gəldi. Yəni bu hadisə də o qorxuları artırdı ciddi şəkildə ki, artıq yəni Ərdoğan bu seçki institutunun müqəddəsliyinə də əl uzadıb. Yəni orada belə deyirlər də, yəni sandığın qutsallığı, yəni seçki qutusunun müqəddəsliyinə də artıq əl uzatdılar və bundan sonra müxalifət artıq daha ciddi
vəziyyətin ciddi olduğunu dərk eləyərək birlik yaratmağa, yəni konsolidasiyaya qərar verdi. Və bu birlik də təkcə yəni tutaq ki, gəlin bir yerə yığışaq, Ərdoğanı yıxaq məntiqi ilə qurulmuş bir ittifaq deyildi. Burada oturdular masaya və ciddi konseptual sənədlər ortaya qoymağa başladılar. İlk növbədə bu məsələn Millət İttifaqı indiki heyətdə. Bu ittifaq əslində 2018-ci il seçkilərində yaranmışdı. CHP ilə İYİ partiya arasında, Səadət partiyası da qoşulmuşdu. Amma bu bugünkü heyətdə, yəni altılı masa heyətində birlik o məqsədlə yarandı ki, biz Türkiyəni bu sistemdən xilas etməliyik. Yəni sistem dəyişikliyi məqsədi ətrafında bir araya gəldilər və parlamentar sistemə keçid barədə bir sənəd ortaya qoydular, layihə ortaya qoydular və ondan sonra Türkiyədə konstitusiya dəyişikliyinə dair də bir konseptual sənəd, layihə ortaya qoydular və yəni bu partiyalar dərk etdilər ki, bugünkü avtoritar idarəçiliyi tək başına məğlub etmək mümkün olmayacaq. Yəni bir partiyanın ayrılıqda bu hökuməti məğlub etməsi mümkün olmayacaq. Xüsusən də yəni hökumətin gücü həm də ondan qaynaqlanır ki, yəni prezident Ərdoğanın şəxsi nüfuzu və şəxsi xarizması bir tərəfdə, o aydındır, amma bir də faktiki olaraq Türkiyədə hakim partiyanın bir dövlət partiyası halına çevrilməsi gerçəkliyi də ortadadır. Məsələn, AK Parti artıq bir dövlət partiyasına çevrilib. Məsələn, təxminən daha yaxşı anlaşılması üçün deyim, məsələn, SSR dövründə Kommunist partiyası hansı rolu oynayırdısa, təxminən ona eyni yox təbii ki, amma təxminən ona bənzər şəkildə bu gün AK Parti də Türkiyədə o rolu oynayır. Yəni AK Partinin dövlətləşməsi prosesi başladı və yaxud da belə deyək, dövlətin partiyalaşması prosesi başladı. Yəni hakim partiya ilə dövlət strukturları bütövləşdi. Və bu da ciddi bir təhlükə idi. Ona görə bu siyasi qüvvələr, müxalif qüvvələr qərar verdilər ki, artıq biz bir araya toplaşıb bu sistemi dəyişmək üçün əlimizdən gələni etməliyik. Yəni bu ittifaqın təməl məqsədi, fundamental məqsədi seçkilərdə bu hökuməti məğlub eləyərək hakimiyyətə gəldikdən sonra Türkiyəni yenidən parlamentar sistemə qaytarmaqdır. Yəni fundamental məqsəd bundan ibarət və bu məqsədin ətrafında bu siyasi qüvvələr bir araya gəliblər. İndi buna nail olacaqlar, olmayacaqlar, o da önəmlidir. Məncə bu məsələdə ortaya çıxacaq yeni parlament tablosunun çox ciddi rolu olacaq. Yəni parlament seçkilərində Millət İttifaqı nə dərəcədə nəticə göstərə biləcək, qalib gələ biləcəkmi? Məsələn, bugünkü rəy sorğuları əsasında belə bir mənzərə var ki, nə Millət İttifaqı, nə də Cümhur İttifaqı, yəni hakim koalisiya heç biri tək başına çoxluq yarada bilmir. Yəni Türkiyə parlamentində çoxluq yaratmaq üçün minimum 300 yerə sahib olmaq lazımdır. Amma bu gün görünən mənzərə ondan ibarətdir ki, Cümhur İttifaqı və Millət İttifaqı heç biri tək başına 301 yer əldə eləyə bilmir. İndi seçkiyə qədər bu ola bilsin mənzərə dəyişsin, hansısa ittifaq daha çox ön plana çıxsın, onu bu gündən demək mümkün deyil. Amma bugünkü mənzərə ondan ibarətdir ki, Türkiyə Böyük Millət Məclisində çox maraqlı bir arifmetika yaranacaq. İki ana ittifaqdan heç biri çoxluq yarada bilmir və çoxluq yaratmaq üçün Kürd partiyası HDP-yə, bugünkü adı ilə desək, Yaşıl Sol partiyaya ehtiyac yaranır. Belə bir vəziyyətdə Kürd partiyasının, Yaşıl Sol partiyanın Türkiyə siyasətində rolu ciddi şəkildə artacaq. Yəni parlamentdə qanunların qəbulunda o partiyaya ehtiyac yaranacaq. Bu da öz növbəsində HDP-nin, yəni Yaşıl Sol partiyanın Türkiyə siyasətində rolunun artmasına gətirib çıxaracaq. Belə bir hələ ki bu parlamentar sistemə keçidin necə baş verəcəyi ilə bağlı qeyri-müəyyənlik qalır. Amma məsələn mən düşünürəm ki, əgər hakim partiya çoxluğunu itirərsə, yəni Cümhur İttifaqı parlamentdə çoxluğunu itirərsə, onlar özləri maraqlı olacaqlar ki, parlamentar sistemə keçid baş versin. Çünki niyə? Bu gün hələ də müəyyən qədər səs itirməsinə baxmayaraq, Türkiyədə hələ də ən güclü siyasi partiya, ən reytinqi yüksək olan siyasi partiya məhz AK Partidir. Yəni Ərdoğanın partiyasıdır. Parlament seçkilərində isə bilirsiniz ki, adətən hökumət qurmaq səlahiyyəti kimə verilir? Birinci olan partiyaya. Yəni seçkilərdən hansı siyasi partiya birinci çıxırsa, hətta çoxluq yaratmasa belə, seçkilərdən birinci partiya kimi çıxan siyasi qüvvəyə məhz hökumət qurma səlahiyyətləri verilir. Məncə
Bu səbəblə AK Parti əgər çoxluğunu itirərsə, o özü maraqlı olacaq ki, sistem dəyişikliyinə keçid olsun, parlamentar sistemə keçid olsun. Və bu da yəni bizə onu deməyə əsas verir ki, Türkiyədə bu seçkilərdən sonra siyasət dayanmayacaq, əksinə Türkiyə siyasəti daha da qaynamağa başlayacaq. Yəni bizi Türkiyədə bəlkə də önümüzdəki illərdə yenidən bir erkən seçkilər sikli gözləyə bilər. Həm yeni parlament seçkiləri, həm də bəlkə yeni prezident seçkiləri, bilmirəm. Yəni Türkiyə siyasi həyatında bundan sonra dinamizm daha da yüksələcək. Çox sağ olun, maraqlı müzakirə üçün Şahin bəy, təşəkkür edirəm.